İslamda kişilər üçün geyim məhdudiyyətləri vardır. Buna baxmayaraq günümüzdə müsəlman kişilər buna diqqət etmirlər. Bugün müsəlman kişilərin çoxu İslamın geyim qaydalarına laqeyd yanaşırlar. Bəs problem nədir? Biz bilirik ki, kişilərdə övrət yeri göbək və diz arasını əhatə edir. Göbək və dizin özü yox, onlar arasında yerləşənlər övrət hesab olunurlar. Kişilər şalvar geyinirlər. Bura türk stilli və ya pakistanlıların geyindiyi geniş şalvarlar aid deyil. Mövzumuz kişilərin geyindiyi qərb stilli şalvarlardır. Hansı ki, qərbin moda fəlsəfəsi, varındırsa göstər düşüncəsi üzərinə qurulub. Yəni, əgər yaxşı görünürsənsə, bunu hamıya göstərməlisən. Bu qərbin moda fəlsəfəsidir. Yəni, indiki şalvarların məqsədi övrəti göstərməkdir. Bu bir nömrəli məqsəddir. Belə ki, indiki şalvarlar müəyyən şəkildə kəsilir və daha sonra müəyyən dizaynda tikilirlər. Nəticədə ortaya çıxan şalvarlar dəriyə yapışır. Şalvar ayaqlara yapışır və əylərkən və ya məsciddə səcdəyə gedərkən çox pis bir görüntü yaranır. Kişilər övrət yerləri açıq şəkildə səcdə edirlər. Əuzu billah. Və biz bilirik ki, namazın qəbul olunmasının şərtlərindən biri də sətrul övrət, yəni övrət yerlərinin örtülməsidir. Ancaq yenə də buna fikir vermir və o şalvarlarda namaz qılır. Hazırda bütün İslam dünyasında, əgər bir müsəlman kişinin həyat yoldaşı dar paltar geyinmək istəsə, o kişi deyər ki, bu nədir? Əstəğfirullah, əyninə bir şey geyin, geniş və övrətini örtən. Bəs özümüz? Özümüz niyə bunu düşünmürük? Bir sözlə, ikili standartlarımız var. Kişilər öz övrətlərini açıb göstərə bilər, qadınlarsa yox. Və görünən odur ki, yenidən cahiliyyə dövrünə qayıdırıq. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.